İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. İclası keçirilib. Bugün Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə 2021-ci ilin yekunlarına dair Müdafiə Nazirliyi kollegiyasının iclası keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə iclasa nazir müavirləri, qoşun növləri komandaları, nazirliyin baş idarə, idarə, xüsusi təyinatla təhsil müəssisələri, xidmət və müstəqil şöbə rəisləri cəlb olunublar. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik, birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər iclasa video bağlantı vasitəsilə qoşulub. Əvvəlcə xalqımızın ümumilli lideri Heydər Əliyevin və şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. İclasda Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev, Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanının tapşırığına əsasən, ötən il ordu quruculuğu sahəsində aparılan islahatlar, qoşunların imkan və qabiliyyətlərinin artırılması, əməliyyat və döyüş hazırlığı, silah və texnika ilə təchizatı, maddi texniki təminatı, peşəkar kadrlarla komplektləşdirilməsi, şəxsiyyətin mənəvi psixoloji hazırlığı və digər sahələrdə əldə edilən nailiyyətlər barədə geniş məruzə ilə çıxış edib. General Polkovnik Kərim Vəliyev qeyd edib ki, hesabat dövrü ərzində Azərbaycan ordusunun müxtəlif növ hərbi təlimlər, döyüş hazırlığı məşğələləri keçirilib. Qoşunların döyüş qabiliyyəti artırılıb, şəxsiyyətin peşəkarlıq səviyyəsi yüksəlib, azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi hissələrdə quruculuq işlər aparılıb, yeni hərbi obyektlər istifadəyə verilib, şəxsiyyətin sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılıb. Qeyd olunub ki, Baş Qərargah və Ümumilikdə Müdafiə Nazirliyinin mərkəz aparatında qoşun növləri qərargahlarında təşkilatı, struktur dəyişiklikləri edilib. Quru qoşunları komandanlığı yeni birliklərinin tərkibində əməliyyat birləşmələri və digər bölmələr yaradılıb və onların əməliyyat imkanları genişləndirilib. Kollegiya iclasında Müdafiə Nazirinin müavini əlahiddə Ümumqoşun Ordu Komandanı General Polkovnik Kərəm Mustafayev, Müdafiə Nazirinin müavini Maddi Texniki Təminat Baş İdarəsinin rəisi General Leytenant Nizam Osmanov, Müdafiə Nazirinin müavini Quru Qoşunların Komandanı General Leytenant Ənvər Əfəndiyev, Müdafiə Nazirinin müavini Hərbi Hava Qüvvələrinin Komandanı General Leytenant Ramiz Tahirov, bölmələrin döyüş qabiliyyətinin artırılması, xidmətə döyüş fəaliyyətinin təşkili və döyüş hazır olma vəziyyətinin yüksək səviyyədə saxlanılması ilə bağlı 2021-ci il ərzində keçirilən təlim məşqlər və görülən digər tədbirlər barədə məruzə ilə çıxış ediblər. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov 2021-ci ildə xidməti döyüş hazırlığının yekunları və 2022-ci tədris ilində qarşıda duran əsas vəzifələr barədə yekun çıxış edib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Azərbaycan ordusuna verdiyi qiyməti göstərdiyi diqqət və qayğını xüsusi qeyd edən Müdafiə Naziri Ali Baş Komandanın rəhbərliyi altında son illər ərzində əldə edilən uğurları qeyd edib. Bildirilib ki, ötən illərdə qoyduğu kimi, cari ildə də əsas diqqət Silahlı Qüvvələrin Ali Baş Komandanının Azərbaycan ordusunun qarşısında qoyduğu bir sıra vacib tapşırıqların və bundan irəli gələn mühüm məsələlərin həllinə yönəldilib. Nazir qeyd edib ki, 2021-ci ildə Azərbaycan ordusunun xidməti döyüş fəaliyyətinin təhlili qarşıya qoyulan bütün tapşırıqların tam həcmdə yerinə yetirildiyini göstərib. İclasda quru qoşunları əlahiddə ümumqoşun ordu, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri və xüsusi təyinatlı qüvvələrin inkişafı, təkmilləşdirilməsi məsələlərinə xüsusi diqqət yetirildiyi vurgulanıb. General Polkovnik Zakir Həsənov hərbi silahatların davam etdirilməsi və qoşunların döyüş qabiliyyətinin o cümlədən əməliyyat imkanlarının daha da artırılmasının 2022-ci ildə prioritet məsələ olacağını xüsusi qeyd edib. Ötən il ərzində həyata keçirilən tədbirlər təhlil edən Müdafiə Naziri qoşun növlərinin fəaliyyətini qiymətləndirib, döyüş hazırlığı və mənəvi psixoloji vəziyyət müdafiə sistemi və onun hər tərəfli təminatı, o cümlədən dövlət sərhədində əməliyyat şəraitinin ciddi nəzarətdə saxlanılması məsələlərini diqqətə çatdırıb. Qoşunların döyüş qabiliyyətinin daha da artırılması məqsədi ilə 2022-ci ildə icra olunacaq fəaliyyətlər və qarşıda duran vəzifələrlə bağlı komandir rəisi heyəti qarşısında müvafiq tapşırıqlar qoyub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23:00-adək dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Küxənəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub.
Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib, ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur, əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarət altındadır. Tacikistan və Qırğızistan orduları arasında müharibə başladı, onlarla ölü və yaralı var. Sərhəddəki atışmadan sonra Tacikistanın 11, Qırğızistanın isə 5 yaralı əsgəri var. Ölənlərin sayı 17-yə çatıb. Kanala Sputnik Qırğızistana istinadla xəbər verir ki, Tacikistan hərbi texnika və hərbi hissələrini sərhədə çəkir. Məlumata görə Tacikistan və Qırğızistan sərhədində baş verən qarşıdurmalarda hər iki tərəfdən ölənlərin sayı 17-yə çatıb, onlardan 11-i Tacikistan hərbiçiləridir. Tacikistanın İsfaraş şəhəri Mirinin digər dövlət qulluqçuları ilə sərhəddə münaqişə yerinə gedən köməkçisi də güllə yarası alıb. Tacikistanla həmsərhəd Qırğızistan kəndlərinin sakinləri təxliyə olunur. Rusiyanın Ukraynaya ehtimal edilən müdaxiləsi postsovet coğrafiyada Kiyev, Şinyo və Tiflisin qərblə münasibətlərinin daha da dərinləşməsinə rəvac verəcək. Bunu Qaynar İnfo-ya açıqlamasında Nazim Cəfərsoy Kremlin Ukrayna hücumu fonunda postsovet şinelindən çıxan digər ölkələrin Moskvaya münasibətdə sərgiləyəcəkləri mövqeyini dəyərləndirərkən deyib. Ekspertin fikrincə bu fonda sözü gedən coğrafiyada 3 istiqamət özünü göstərə bilər. Rusiyanın Ukraynaya müdaxilə edəcəyi ehtimalının böyük olduğunu düşünmürəm, çünki müdaxilənin siyasi hədəf olmalıdır. Amma bu baş verərsə, postsovet düşərgəsinin qərbə daha yaxın ölkələrə fürsətdən istifadə edib, Rusiyadan daha da uzaqlaşmaq yolunu tutacaq. Yəni bu hadisənin reallaşacağı təqdirdə Ukraynanın özü, Gürcüstan və Moldova kimi ölkələr Rusiya ilə əlaqələrini daha da zəiflədəcəklər. Belə də bu ölkələr Rusiya təhlükəsizliyini vurğulayıb, qərblə münasibətləri daha da dərinləşdirəcəklər. Amma Rusiyaya yaxın mövqeydə olan ölkələr, xüsusən də Belarus və Mərkəzi Asiya dövlətləri Moskvaya münasibətdə daha ehtiyatlı davranmağa çalışacaqlar. Azərbaycan kimi balans siyasəti yürüdən ölkələr də daha ehtiyatlı davranmaqla əvvəlki tək müstəqil siyasət həyata keçirməkdə davam edəcəklər. Yeni çevik qüvvələrin daha bir təyinatı. İrməni tərəfi odla oynamağa son verməlidir, çünki yarımçıq sülh və ya sabitlik olmur hamiləlik kimi. O ya var, ya da yoxdur. Yoxdursa deməli alternativ olacaq müharibə, çünki onlardan biri yoxsa digəri qaçılmaza çevrilir. Azərbaycan və Ermənistan arasında 44 günlük müharibədən sonrakı durum da indi aşağı-yuxarı təxminən belədir. Müharibə sona çatıb, amma sülh də gözə dəyir. Niyə? Ona görə ki, tərəflər sülh müqaviləsi imzalamayıb. O səbəbə ki, kapitulyant Ermənistan ərazi bütövlüyümüzü tanımağa tələsmir. Orada hələ də xəyal edirlər ki, nə vaxtsa regionda və ya dünyada geosiyasi şərtlər və konyunktura onların xeyrinə dəyişəcək. Odur ki, vaxtı maksimum uzatmağa çalışır, ənənəvi erməni hiləgərliyi ilə oyun oynayırlar. Rəsmi Bakı isə məğlub tərəfə düşünmək üçün yayın ortasına kimi vaxt verib. Həmin zamana da kiravan, xüsusən də 10 noyabr şərəfli sənəddən irəli gələn öhdəliklərin yerinə getirilməsi yönündə kardinal addımlar atmalıdır. Məsələn, Azərbaycan ikinci ildir. Laçın dəhlizinin təhlükəsiz fəaliyyətinə şərait yaradıbsa, Ermənistan da Zəngəzur dəhlizinin işə düşməsi üçün gərəkən işlərin görülməsini sürətləndirməlidir. Yaxud həmin sənədin bu günə də reallaşmamış qalan 4-cü bəndi. Qanunsuz silahlı qüvvələrin qalıqlarının Qarabağdan çıxarılması. Nəhayət sərhədlərin delimitasiya və demarkasiyası. İlin ilk ayı başa çatır, ancaq İrəvan əldə olan razılaşmaya məhəl qoymayaraq hansısa şərtlər irəli sürməyə cəhd edir. Halbuki bu ay iki tərəfli komissiya yaradılmalı idi. Baş qərargah və Ümumilikdə Müdafiə Nazirliyinin mərkəzi aparatında qoşun dövlərə qərargahlarında təşkilatı struktur dəyişiklikləri edilib. Bu barədə yanvarın 28-də Müdafiə Naziri General Polkovnik Zakir Həsanovun rəhbərliyi ilə 2021-ci ilin yekunlarına dair Müdafiə Nazirliyi kollegiyasının iclasında bildirilib. Quru qoşunlara komandanlığı, yeni birlik, birliklərin tərkibində əməliyyat birləşmələri və digər bölmələr yaradılıb və onların əməliyyat imkanları genişləndirilib deyə məlumatda vurğulanıb. Pakistanın Bəlucistan əyalətinin Keç bölgəsində hərbi şəhərciyə edilən hücumda 10 əsgər həlak olub. Bu barədə Haber Global məlumat yayıb. Ordu rəsmilərinin sözlərinə görə, hücum nəticəsində bir silahlı öldürülüb, çoxlu sayda terrorçu yaralanıb. Qeyd edilir ki, terrorçuların tutulması üçün əməliyyata başlanılıb və indiyədək 3 silahla yaxalanıb. Hücumun hansı qruplaşma tərəfindən həyata keçirildiyi isə açıqlanmır.